Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Allahumme salli ala Muhammed ve ali Muhammed ve accil feracahum. Hoş gördük sizləri. Selamun aleyküm ve rahmetullah. Zaman itirmədən istəyirəm. Keçən dərsimizdə mübarək Maidə surəsinin 67-ci ayəsinin ardını sizə mən oxuyum. Amma ardına keçməmişdən qabaq Allah Taala bəlliğ ma unzilə ilək dedik ki, bunu istifadə elədi bəlliğ əmr feilindən. Bu əmr feilinin batinində burada nə var? Bilirsiniz, Quran-ı Kərimin ayəsi zahir və batindir. Yəni zahiri də və batini də Allahın məqsədi və məramı və bu ayələrin bunun məfhumu var. Niyə? Bu özü özlüyündə deməli Quran-ı Kərimin ayəsi iki hissəyə bölünür. Dedik ki, möhkəm və mütəşabih ayələr, amma bu ayələrin özləri də iki yerə bölünür. Məfhum cəhətdən, yəni zahiri və batini. Bəs biz Əmir əl-Müminin Əli ibn Əbu Talib əleyhissalatu vesselamın tərəfdarları olaraq Əhl-i Beyt əleyhissalatu vesselamın yolunu gedirik. Deyirik ki, biz həm zahirin qəbul edirik, həm batinin. Və buna şəhadət veririk ki, mübarək Quran-ı Kərim dəyişilməyib. Nə azalıb, nə çoxalıb. Xeyr. Necə ki Peyğəmbərə vəhiy olunmuşdu, elə o cür də bizim qarşımızdadır. Burada müşkül və problem yoxdur. Allah Teala burada bəlliğ ma unzilə ilək min rabbik deyir. Allah tərəfindən sənə hər nə nazil olunub, verilib, sənə təhvil verilib, onu çatdır. Və illəm təfəl, gəlir bu ayənin ardına. Deyir, əgər sən bunu təfəl fel sözündəndir, yəni iş, bu işi etməsən, bu iş ki sənə tapşırıldı, o işi etməsən, fəmə bəlləxdə risalətə. Elə bil heç bir 23 il ərzində hər nə buyurulub sana etməmisən onu. Yəni Peyğəmbərlik misyavı yerinə yetirməmisən. Sadaqallahul aliyyədir.